Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliğindeki Dövlət Sosial Müdafiə Fondunda 2022-ci il üzrə görülən işlərə və qarşıda duran hədəflərə dair mətbuat konferansı keçirilib. Fondun idarə heyətinin sədri Himalay Məmişov Dövlət Sosial Müdafiə Fondunun gəlirlərində artım tempinin 2022-ci ildə də davam etdiyini söyləyib. Bildirilib ki, pensiya islahatlarının davamı olaraq bu il Əmək pensiyaları haqqında qanunda 50-yə dək əlavə və dəyişikliklər edilməklə pensiya sistemində bu sistemə əl çatanlığın artırılmasına, erkən pensiya hüququ olan kateqoriyaların sırasının artmasına xidmət edən yeni humanist yanaşmalar tətbiq edilib. 2023-cü ildən isə pensiya artımında vahid indeksasiya metoduna keçiləcək ki, bu da bütün növ pensiyalarda hər il artıma imkan verəcək. 2022-ci ildə pensiyaçılara əlavə olaraq maddi yardımlar verilib. Bu maddi yardımlar gələn ilin əvvəlindən onların pensiyalarının tərkibinə daxil ediləcək və bundan sonra bütün pensiyalar indeksləşdirilərək artırılacaq. Konfransda Dövlət Sosial Müdafiə Fondunun fəaliyyət sahələrində aparılan islahatlar, onların nəticələri barədə məlumat verilib, jurnalistlərin sualları cavablandırılıb. Səbinə Hüseynli, Çingiz Abdullayev, Səs TV.